اللهم صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على سيدنا ونبينا أشرف الأنبياء والمرسلين أبي القاسم محمد. اللهم صل على محمد وآل محمد وعلى آله الطيبين الطاهرين، واللعن الدائم على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين. اللهم كن لوليك الحجة ابن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل ساعة، وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا، حتى تسكنه أرضك توعا وتمتعه فيها طويلا. وهب لنا رأفته ورحمته ودعاءه وخيره. أما بعد، فقال الله تبارك وتعالى في كتابه الكريم: أعوذ بالله من الشيطان الرجيم، بسم الله الرحمن الرحيم. ألم أعهد إليكم يا بني آدم أن لا تعبدوا الشيطان، إنه لكم عدو مبين، وأن اعبدوني هذا صراط مستقيم. صدق الله العلي العظيم. Bugün mevludu olan 8. imamımız Hazret Ali ibn Musa Ar-Rıza aleyhisselamdan bizə çoxlu hədislər gəlib və həmin hədislərdən biri məşhur olan Silsilətü-Zəhəb hədisidir. Silsilətü-Zəhəb hədisi İmam Rıza aleyhisselamın Nişapur şəhərində olarkən dediyi hədisdir ki, İmam Rıza aleyhisselamı Məmun Abbasi Mədinədən Mərvə getizdirirdi və həmin o Mərvə getizdirəndə İmam Rıza aleyhisselam, ki həmin yolda müəyyən yerlər vardı, onlarda qalırdı. Onlardan da biri Xorasan vilayətində olan Nişapur şəhəridir. Həmin o şəhərdə ki imam qalır, o şəhərdən çıxmaq istəyəndə nə cür ki İshaq ibn-i Rahəvəyh nəql eləyir və deyir ki: Ləmmə vafə Əbu'l-Həsən Rıza binisabur və əradə ən yəxrucə minhə iləl-məmun. İmam Rıza aleyhisselam ki Nişapura gəlmişdi və Nişapurdan artıq məmunun yanına çıxıb gedmək istəyirdi. İçtəmə iləyhə əshabul-hədis. Hədis əshabı, hədislə məşğul olanlar cəm oldular imamın yanına. Ki hədislə məşğul olanlar var idi, hədis şeyxləri, hədis tələbələri, yəni onlar ki hədis öyrənirdilər, müəyyən hədis şeyxləri olurdu, gedirdilər onların yanına və onlardan hədis götürürdülər, nəql eləyirdilər və həmin o hədis nəql eləmə yolları ki var, onun məclisində iştirak eləməklə və yaxud da hər hansı bir kitabına icazə verməklə və yaxud da ustada həmin o hədisi oxumaqla bunun hədis rəvayət eləmək icazəsi olurdu və sonradan gəlib deyə bilərdi ki, həddəfəni filan filan kes mənə bu hədisi dedi. Həmin o hədis əshabı cəm olur imamın yanına və deyir: Fəqalu ləh, və imama deyirlər ki: Yəbnə Rasulillah, ey Peyğəmbərin övladı, tərhəlu annə və la tuhəddithuna bi hədithin fənəstəfidəhu mink. Sən bizim yanımızdan gedirsən, lakin bizə bir dənə də hədis demirsən ki, biz o hədisi səndən istifadə edək. Yəni hal-hazırda ki sən buradan gedirsən, biz də hədis əshabı, bizə müəyyən hədislər dinə, biz də ondan səndən istifadə edək, bir növ deyə o hədisi sonra da səndən nəql edə bilək. Bundan sonra deyir ki: "Və kənə qəd qəədə fil əmmariyyə fəətlə rəsəh." İmam ki həmin o öz yerində əyləşmişdi, çünki çıxırdı həmin o dəvənin kəcavəsində ki əyləşmişdi. Həmin oradan imam başını çıxartdı və hədis deyir oradan. İmam bu hədisi deyəndə və qal, və imam deyir ki, imamın hədis deməsi, həmin bu cür nə hədisi deməsi ona görə Silsilətü-Zəhəb adlanıb, yəni qızıl silsilə hədis. Qal səmi'tu Əbi Musa ibn Cəfər yəqul, atam Musa ibn Cəfərin belə dediyini eşitdim. Yəni eşitmişəm ki atam Musa ibn Cəfər belə deyib. Səmi'tu Əbi Cəfər, Cəfər ibn Muhammed, yəni atam Musa ibn Cəfər deyir ki öz atam Cəfər ibn Muhammedin belə dediyini eşitdim.
O da deyir ki, Səmi'tu Əbi Muhammed ibn Ali, atam Muhammed ibn Ali, yəni İmam Baqir əleyhissalamın belə dediyini eşitdim. O da deyir ki, Səmi'tu Əbi Ali ibn Hüseyn, atam Ali ibn Hüseyni, yəni İmam Səccad əleyhissalamın belə dediyini eşitdim. Səmi'tu Əbi Hüseyn ibn Ali, ki İmam Səccad əleyhissalam da deyir ki, atam Hüseyn ibn Ali'nin belə dediyini eşitdim. Ki İmam Hüseyn əleyhissalam da buyurur ki, Səmi'tu Əbi Ali ibn Əbi Talib yəqul, atam Ali ibn Əbi Talibin belə dediyini eşitdim. Səmi'tu Əbi Əmir el-Mömini, Əl-Əmir el-Mömini belə dediyini eşitdim ki, yəqul, o da deyir, Səmi'tu Rəsulallah sallallahu aleyhi və alih, Peyğəmbərin belə dediyini eşitdim. Yəqul, Peyğəmbər də buyurur ki, Səmi'tu Cəbrail, Cəbrailin belə dediyini eşitdim ki, Cəbrail yəqul deyirdi, Səmi'tullah Cəllə Cəlaluhu yəqul. Allah Teala buyurur ki, La ilahə illallah hisni, La ilahə illallah mənim qalamdır. Fəmən dəxələ hisni əminə min əzabi. Kim mənim qalama daxil olsa, mənim əzabımdan amanda qalacaq. Ki İmam Rıza əleyhissalam bu hədisi deyir, bu hədisin sənədlərini bir-bir nəql eləyir. Çünki hədis rəvayətində gərək hədis rəvayət eləyən o hədisin sənədlərini də desin. Və həmçinin imamlar da bizə bunu öyrədib ki, bir hədis deyəndə onun sənədini nəql eləyir. İndi sənədini qısa olaraq hal-hazırda ki, biz məsələn deyəndə deyirik Kafiyyus Şərifdədir, filan yerdədir, daha artıq işarə eləyir ki, yəni sənədi filan kitabdadır, gedin oradan götürün. Lakin ondan əlavə hədis nəql eləmək istəyən sənədini deməlidir ki, ta baxan onun sənədini araşdıra bilsin, görsün ki, bu sənəd nə cürdür. Lakin bizim məzhəbə görə imamların sənəd deməyinə ehtiyac yoxdur. İmam bir hədisi deyəndə o hədisi Peyğəmbər demiş olur. Peyğəmbər Həzrət Əmir Əl-Möminə, Həzrət Əmir Əl-Möminin İmam Həsənə, İmam Hüseynə və ondan sonra, yəni ta Peyğəmbərə qədər gedib çıxır. Ona görə bizim hədis kitablarına baxsınız, görəcəksiniz ki, əksər hədislərdə İmam məsum imama gəldi çatdısa, ondan o tərəfə sənədə ehtiyac yoxdur. Niyə? Çünki sənəd bunun üçün idi ki, ta görək ki, bunu nəql eləyən şəxslər doğru danışandır ya doğru danışan deyil. Daha bunu məsum imam deyirsə, burada heç bir şək və şübhə yoxdur. Şək və şübhə olmadığına görə bizim sənədə də ehtiyac olmur. Lakin bəzən imamlar bu cürünə sənədini də deyirdilər hədisin. Əlavə olaraq bir dənə yerdə ümumi sənəd deyiblər, yəni ümumən imam deyir ki, mən sizə nə hədis nəql elədim, öz atamdandır, o da nəql elədisə öz atasından, ta Peyğəmbərə qədər belə gedib çıxır, yəni bütöv bir sənəd nəql eləyir. Amma bəzənsə hədisin özünü dedikdə həmən bu cürünə sənədi nəql edərdi. Xüsusən həmin bu kimi məclislərdə ki, o məclisdə əgər imamın imamətinə etiqad eləməyən biri də vardısa, hədis əhlindən idisə, hədis öyrənmək istəyirdisə, imam o sənədi də xüsusi olaraq qeyd eləyir. Məsələn, ravilərdən biri Səkunidir. Səkuninin özünün əhlüsünlə olduğu deyilir. Ki, bir çoxu da hətta onu əhlüsünlə kimi qəbul edir, siqədir, lakin müvəssəq zalir rivayəti. Ən əsaslı dəlillərdən biri budur ki, Səkuni hər nə qədər hədis nəql eləyib İmam Baqir əleyhissalamdan, İmam Baqir əleyhissalam buyurur ki, mən öz atamdan, atam da öz atasından bu cürünə sənədi də nəql eləyib. Deyirlər, əgər şiə olsaydı, bəziləri bu dəlili getirib təbii ki, deyirlər, əgər şiə olsaydı, o zaman ehtiyac yox idi hər dəfə bu sənədi qeyd eləsin. Bu sənədi qeyd eləyirsə, demək, ən azından imama imam kimi baxmayıb, bir hədis ravisi kimi baxıb. İndi imam da orada başqa məzhəblərdən də adamlar olduğuna görə hədisin sənədini deyir. Hədisin sənədi məsumlardan ibarət olduğuna görə İmam Rıza əleyhissalamdan sonra bir-bir məsumları sayır. Mən öz atamdan, atam da öz atasından, bu cür nə Peyğəmbərdən Peyğəmbər, Həzrəti Cəbraildən, Həzrəti Cəbrail də Allahdan nəql eləyir. Həmən bu hədisə deyirlər silsilətü-zəhəb, yəni qızıl bir silsilə. Sənədinə də deyirlər silsilətü-zəhəbiyyə. Yəni, yenə də eyni mənadır, yəni qızıl bir silsilədir. Bu sənəddə ancaq məsum şəxslərdir bizim məzhəbdə. Digər məzhəblərdə isə hədis elmində silsilətü zəhəb deyiləndə, yəni ən doğru danışan, yəni doğru danışmaqlıqda böyük bir məqamı olan şəxslər olduqda onlara deyilir, silsilətü zəhəb, özlərinin öz şərtləri var, daha burada zikr eləmirəm. Lakin bizdə silsilətü zəhəb bu hədisə ona görə deyirlər ki, bu hədisin sənədində yəni İmam Rıza əleyhissalamdan ta Allaha qədər bir-bir sənədlər nəql olunur məsumlardır, məsum şəxslərdir. Yaxşı hədis nə deyir?
Hədis silsilətü-zəhəb özü təkcə bizim mənbələrdə nəql olunmayıb bu həmin bu hədis. Həmçinin müxaliflərin mənbələrində də nəql olunub. Bizim mənbədə də Şeyx Səduq rəhmətullah əleyh həm təvhidində nəql eləyib, həm uyunə əxbarı rıdada, həm əmalidə və həmçinin məanul əxbarda bu kimi kitablarında nəql eləyib və digər kitablarda da nəql olunub. Hədis nədən ibarət idi? Hədis bu idi ki, hədis hədisi qudsi idi, yəni Allah Taalanın buyurduğu bir kəlam idi. Hədisi qudsinin Qurandan, yəni bir növ deyə Allahın sözləri, əgər Quranda gəlib sonra deyirik, Quran ayəsidir. Amma Quranda gəlməyibsə, hədisi qudsi deyilir həmin o hədisə. Qısa tərifidir, təbii ki, fərqləri də mövcuddur. Allah Taala buyurur ki, La ilahe illallah hisni. La ilahe illallah mənim qalamdır. Bunlar, bu şəxslər yığışmışdır, hamısı ki, imam bir dənə hədis desin bunlara, imam da bir dənə hədis deyir. Deyir, La ilahe illallah mənim qalamdır. Fəmən dəxələ hisni əminə min əzabi. Kim mənim qalama daxil olsa, mənim əzabımdan amanda qalacaq. Yəni, kim La ilahe illallahı qəbul eləsə, ona mənim əzabım yetişməyəcək. Əzabımdan amanda qalır. Ki, zahiri budur ki, zahiri deyilik, çox asan bir şeydir. Məsələn, bir dənə deyirsən, La ilahe illallah, bunu qəbul edirsən, bununla da oldun əzabdan amanda. Bunu deyəndən sonra ravi özü nəql eləyir. Fələmmə mərrətir rahilə, elə ki, həmən imamın kərvanı yola düşdü, hərəkət eləyirdilər. Nadana, imam uca səslə bizi çağırdı və dedi ki, bişurutiha, elə bilməyin, elə bilədi La ilahe illallah. Bu La ilahe illallah şərtləri iləndir. Əgər şərtlərini qəbul eləsəz, o zaman Allah Taala zamindir və deyir ki, mən öz əzabımdan amanda saxlayacağam. Və sonradan onlara bir sözü də deyir imam, ondan sonra yoluna davam eləyir və deyir, və ənə min şurutiha, mən də onun şərtlərindən biriyəm. La ilahe illallah Allahın qalasıdır, kim ora daxil olsa Allahın əzabından amanda qalır. Lakin elə belə deyil, müəyyən şərtləri var. Həmin o şərtlərindən biri də İmam Rıza əleyhissalamdır. Bu hədisə biz nəzər saldıqda görək ki, Qurani Kərimlə bu hədisi nə cür isbat eləyir? Yəni, bu hədis təkcə bizə bu hədis bu sözləri deyib, yoxsa elə Qurani Kərim də həmin bu sözləri deyib. Nə cür ki, bu günləri bəziləri iddiaları bundan ibarətdir ki, Quran mərkəzlidirlər və hədislərin bir çoxunu da deyirlər ki, biz ya qəbul eləmirik və s. Quranla müxalifətçilik var və s. Baxaq görək indi onlara görə də ən azından özümüz də bilək ki, Qurani Kərim bizə nələri deyib. Qurani Kərimə müraciət eləyəndə birinci hissəsi üçün. Həmin o hissəsi də budur ki, La ilahe illallah mənim qalamdır, kim o qalaya daxil olsa mənim əzabımdan amanda qalar. Allah Taala Qurani Kərimdə Nisa surəsi 48-ci ayədə və həmçinin bu ayənin əvvəlini ki qeyd eləyəcəm, həmin o hissəsi Nisa surəsi 116-cı ayədə də təkrarlanır. Allah Taala buyurur ki, İnnəllaha la yəğfiru ən yüşrəkə bih. Allah ona şərik qoşulmağını bağışlamır. Kim əgər Allaha şərik qoşsa, Allah Taala onu bağışlamır. Və yəğfiru mə dunə zəlik limən yəşə. Lakin Allaha şərik qoşmaqdan başqa hər nə bir əməl olursa olsun, hər nə olursa olsun, mütləqdir, hər nə olursa olsun, Allah Taala istədiyinə həmin o günahları bağışlayar. Və ondan sonra Nisa surəsi 48-ci ayədə bu hissəsində deyir, və mən yüşrik billah, kim Allaha şərik qoşsa, fəqət iftara ismən azimə, o əzəmətli bir günaha mürtəkib olub. Nisa surəsi 116-cı ayədə buyurur ki, fəqət dal və mən yüşrik billah, kim Allaha şərik qoşsa, fəqət dallə dalalən bəidə, çox bir uzaq azğınlığa düçar olmuş olar. Ki, bu hissələri bir dənə fərqlidir, lakin əvvəli də eynidir. Əvvəlində nə deyir? Allah Taala buyurur ki, Allah ona şərik qoşmaqdan başqa, yəni Allaha şərik qoşmaqdan başqa, müşrik olmaqdan başqa hər bir günahı istədiyinə bağışlayır. Bu ayə nə zamana aiddir? Görəsən, tövbədən əvvəl aiddir, yoxsa tövbədən sonraya aiddir? Nə cür hədislərimizə də baxsaq, ayənin zahirinə də baxsaq, alimlərimizin də sözünə baxsaq, görəcəyik ki, bu ayə tövbə eləməyən şəxsə aiddir. Tövbə etməyən şəxsə. Niyə? Çünki tövbə eləyən şəxsə Allah Taala şərik qoşmağı belə bağışlayır.
Əgər bir nəfər Allaha şərik qoşmuş olsaydı, sonradan gəlib tövbə eləsə, Allah onu bağışlayır ya bağışlamır? Təbii ki, bağışlayır. Lakin bu ayədə Allah Teala deyir ki, Allah ona şərik qoşulmağından başqa bütün günahları istədiyinə bağışlayır. Bir dənə şərik qoşulmağı bağışlamır Allah Teala. Deyirlər ki, həmin bu ayə zahirinə də əsasən tövbədən qabağa aiddir. Yəni, bir nəfər tövbə eləməmiş bu dünyadan getsə, günahına tövbə eləməsə, əgər Allaha şərik qoşubsa, heç məsələsi məlum ki, Allah onu bağışlamayacaq. Lakin Allaha şərik qoşmayıbsa, ondan başqa bir günahlar eləyibsə, o zaman Allah da Allah istədiyinə bağışlayar onu. İstədiyinə bağışlayar. Və ona görə hətta imamlardan hədislər var ki, bəzən imamlar buyururdu ki, bu ayə, yəni Qurani Kərimdə ən belə mənə xoş gələn ayə həmin bu ayədir. Çünki Allahın rəhmətindən danışır bu ayə. Allahın rəhmətindən danışır ki, Allaha şərik qoşulmağından başqa Allah bütün günahları hamısını bağışlayar. Lakin şərik qoşulmağı bağışlamır. Bu hədis ki, buyurur ki, Allah Teala, la ilahe illallah, mənim qalamdır, kim o qalaya daxil olsa, mənim əzabımdan amanda qalar, həmin bu ayə ilə də bu hədisin bu hissəsini uyğunlaşdırmaq olur və görür ki, Qur'an-ı Kerimdə həmin bu sözü deyil. Kim əgər Allaha şərik qoşmasa, o zaman Allah Teala istəsə onu bağışlayır və özü də başqa yerdə də zəmanət verir ki, bağışlayıram və bağışlayırdı. Heç bir müşkülü də yoxdur. Hətta hədislərdə var, böyük günahlar belə, imam buyurur, bəli, böyük günahları belə Allah Teala bağışlayır. Yəni, tövbə eləməmiş belə gelsə, bəli, tövbə eləmək vacibdir və s. Burasında işimiz yoxdur, tövbə eləmək vacibdir. Lakin birdən tövbə eləməmiş bu dünyadan gelsə, Allah Teala onu belə bağışlaya bilir və bağışlayır da istədiyinə. Bu bir hissəsidir. Yəni, hədisin əvvəli ki, var ki, la ilahe illallah mənim qalamdır, həmin o qalaya kim daxil olsa, o mənim əzabımdan amanda qalar, ayənin zahiri həmin bu hissə ilə uyğun. Lakin keçək ikinci hissəsinə. İmam nə buyururdu? İmam buyururdu ki, büşurutiha, la ilahe illallahın şərtləri var, elə belə deyil ki, bir dən la ilahe illallah deyəsən, onun ilə də əzabdan qurtulasan. La ilahe illallahın şərtləri var. Və imam ən əsaslı şərtlərindən birini qeyd edir və deyir, o ənə min şurutiha, mən də onun şərtlərindən biriyəm. Yaxşı, Qur'an-ı Kerimə həmin bu hissə üçün müraciət edir. Qur'an-ı Kerimdə Allah Teala nə cür ki, əvvəldə də qeyd elədim, Yasin surəsinin 60 və 61-ci ayələrində buyurur ki, Ələm əhəd iləykum ya bəni Adəm, ey bəni Adəm, ey Adəm övladları, mən sizinlə əhd bağlamadım mı ki, Allah Teala bizi ilə bağladığı əhddən danışır. Mən sizinlə əhd bağlamadım mı ki, ən la te'abudu şeytan, şeytana ibadət eləməyin. İnnehu ləkum ədubun mubin, o sizin açıq-aşkar düşməninizdir. Və əni'buduni, yalnız mənə ibadət eləyin. Hada sıratun müstəqim, bu doğru düzgün olan bir yoldur. Bu ayədə Allah Teala ibadət sözündən istifadə edir və buyurur ki, mən sizinlə əhd bağlamışam, bütün insanlara xəbər verir Allah Teala. Hər birimizə tək-tək, hər birimizə xəbər verir. Ələm əhəd iləykum ya bəni Adəmə ən la te'abudu şeytan. Mən sizinlə əhd bağlamadım mı ki, şeytana ibadət eləməyəcəksiniz? Çünki o sizin açıq-aşkar düşməninizdir və əni əbuduni və mənə ibadət eləməlisiniz. Yaxşı, burada ibadət deyildiklə nə nəzərdə tutulur? Elə bizim bildiyimiz, yəni ibadətdən məqsəd ancaq həmin o namazdır, orucdur, bu nəzərdə tutulur, xeyr. Niyə? Çünki insanlar məgər şeytana namaz qılırlar, oruc tuturlar. Bir dənə az bir dəstə ki, sonradan meydana çıxıb ki, şeytana ibadət eləyənlərdir, onlar istisna digər insanların əksəriyyəti zahirən şeytana ibadət eləmirlər. Heç biri gedib şeytana namaz qılmır, heç biri şeytana səcdə eləmir, ruku eləmir, oruc tutmur. Onun üçün başqa ibadətlər yerinə yetirmir, yəni zahiri ibadətlər, həmin o ibadətlər ki, müəyyən şəkildə yerinə yetirilir. Həmin o ibadətləri yerinə yetirmir. Lakin onda bu ibadət nə mənadadır? Burada ibadətdən məqsəd ibadətin əsasıdır. Çünki ibadətin əsası həmin o itaətdir. İbadətin əsası itaətdir. Sən Allah müqabilində tam xuzu halında olursan, tam itaətkar olursan, bu olur itaət və həmçinin ibadət Allaha. Namazı niyə qılırıq? Niyə namaz ibadətdir? Ona görə ki, Allah Teala mənə deyib ki, bu cür nə namaz qıl?
şam namazını 3 rükət qıl, məsələn deyək ki, işa namazını 4 rükət qıl, mən Allah deyib deyə 3 rükət qıllam, obursunda 4 rükət qıllam. Deseydi 6 rükət, 6 rükət qılardım. Deseydi 1 rükət, 1 rükət. Ona görə hətta məsələn səfərə, namaza çıxıb səfərdə 4 rükət bilə-bilə qılmaq harammışdı. Niyə? Çünki Allah mənə onu deməyib, itaət eləməyəsən, biri deyim, mən yorğun durum. Yorğunsan, yorğun deyilsən, Allah səndən onu istəməyib. Allah sənə deyib ki, mənə 2 rükət namaz qıl. Sən də əgər itaət eləmək istəyirsən, yəni ibadətisən, başa düşsən ki, ibadətin əsası itaətdir, həmin Allah müqabilində xuzu halında olmaqdır, tam itaətkar şəkildə olmaqdır, o zaman Allah sənə bir yanda deyəndə bir rükət qıl, bir rükət qılacaqsan, bir yanda 2 rükət isə 2 və həmçinin bu cürlə. Və digər əməllər də bu cürlədir. Digər əməllərdə də, məsələn, orucun özündə də səfərə çıxmışsan, Allah Taala əgər qadağan eləyirsə, ta qadağan eləyir Allah Taala. Əgər sən itaət edirsənsə Allaha, onun üçün ibadət edirsənsə, gəri Allah Taala nə deyir, onu eləyəsən. Özündən heç bir şey əlavə eləyə bilmərsən. Ona görə həmin o tövhidin özünü neçə dənə yerə ki, bölürlər tövhid və şirkin özü ki, tövhidin müqabilidir, yəni Allaha şərik qoşmaq, Allaha şərik qoşmaq həmin bu ayəyə əsasən təkcə bundan ibadət deyil ki, mən deyim ki, Allahla yanaşı bir dənə də Allah var, elə bu cürlə ancaq deyim, iki dənə o cürlə eyni məxluq var. Xeyr, müəyyən məqamları var tövhidin, həmin o məqamlardan da biri itaət və ibadətdir. İtaətdə də gərək yalnız Allaha ibadət eləyəsən. Və əni'buduni hada sıratu müstəqim. Yalnız mənə ibadət eləyin. Bu doğru və düzgün olan bir yoldur. Şeytana ibadət eləməyin. Şeytana ibadət də dedi ki, əgər zahiri ibadət nəzərdə tutulsa, zahiri ibadəti gedib şeytana eləyən yoxdur. Şeytana bəni Adəmdən, Adəm övladlarından, o ki, ümumi xitabdır ki, bunlara ibadət eləməyin, ibadətdən məqsəd həmin o itaətdir. Şeytana sən gedib arxasınıza düşüb itaət edirsən, sonra ona ibadət edirsən. Lakin Allah Taala deyir ki, yalnız mənə ibadət eləməlisiniz. Burada Allah Taala bizi itaətdə tövhidə çağırır. Yalnız Allaha ibadət eləməlisən. Lakin bunun özündə belə baxmayaraq ki, bu ayədə Allah Taala burada ibadət sözü ki, itaət mənasında idi. Allah Taala demişdi ki, bu ayədə yalnız mənə ibadət eləməlisiniz, yəni yalnız mənə itaət eləməlisiniz. Həmin o Allah Taala görür ki, başqa bir ayələrdə başqa sözlər də deyir. Başqa ayələrdə başqa sözlər də deyir. Əti'ullah və əti'ur rəsul və ulul əmr minkum. Allaha itaət eləyin. Özü ilə yanaşı deyir, rəsula da itaət eləyin. Və onunla yanaşı ulul əmr, əmr sahiblərinə də itaət eləyin. Nə cür Allaha itaət eləməlisənsə, peyğəmbərə də o cür nə itaət eləməlisən. Nə cür Allaha itaət eləməlisənsə, ulul əmrə də o cür nə itaət eləməlisən. İmama da o cür nə itaət eləməlisən. Yaxşı bir ayədə nə cür olurdu Allah Taala deyirdi məndən başqasına ibadət elə, məndən başqasına itaət elə, yalnız mənə itaət elə, yalnız mənə ibadət elə. Nə qədər hələ itaətə də aid ayələrimiz var, sadəcə uzanmasın söhbət deyə o ayələyə getirmə. Quran-ı Kerimə bir müraciət eləyin, neçə dənə yer var ki, yalnız və yalnız Allah itaət eləyin, ibadətdən əlavə. Dediyim ayədə də elə şeytana ibadətlə yanaşı tutanda görürük ki, orada ibadətdən məqsəd həm itaətdir. İtaəti ibadətin bir qismi sayır Allah Taala. Digər yerlərdə də deyir ki, Allahdan başqasına itaət eləyə bilmərsən. Lakin həmin o Allah Taala gəlir deyir ki, əti'ullah və əti'ur rəsul və ulul əmr minkum. Allaha itaət eləyin. Peyğəmbərə itaət eləyin, ulul əmrə itaət eləyin. Başqa bir yerdə Allah Taala buyurur ki, həmin o itaət üçün Nisa surəsi 80-ci ayə: "Mən yuti'ur rəsul fəqət əta'allah." Kim peyğəmbərə itaət eləsə, Allaha itaət eləyib. Bu da həmin o kiminsə zəhninə əgər sual gələ bilərdisə bu iki ayədən onun cavabıdır. Bu şirk sayılmır, bu tövhidin özüdür. Niyə? Çünki sən peyğəmbərə itaət eləməklə həqiqətdə Allaha itaət eləyirsən. Peyğəmbərə itaət eləməyin Allaha itaət və ibadətdir. Çünki o peyğəmbərin arxasınca sən ona görə düşürsən ki, Allah da Allah deyib bunun arxasınca düşür. Allah deyib onun arxasınıza düş. Ona görə sən onun arxasından düşürsən. Ona görə ona itaət eləyəndə sən olursan Allaha itaət eləyən. Və mən təvəllə, amma kimsə üz çevirsə, kimdən üz çevirsə, yəni peyğəmbərdən üz çevirsə. Və mə ərsəlnəkə aleyhim hafizə. Biz səni onlara hafiz, hifz eləyən göndərməmişik. Özü bilər. Üz çevirməsi yolla üz çevirsin. Lakin itaətdə gərək peyğəmbərə
itaət eləsin ki, Allaha itaət eləmiş olsun. Və yaxud da digər ayədə Allah Teala Həşr surəsi 7-ci ayədə buyurur ki: "Və mə atakumur rasul fəxudu və mə nəhakum anhu fəntəhu." Peyğəmbər sizə nəyi versə onu götürün, nədən çəkindirsə ondan çəkinin. Bu cür nə çoxlu ayələr var ki, həmin bu ayələri cəm eləyəndə məlum olur ki, həqiqətdə o ki, Allah Teala deyirdi ki, şeytənə ibadət eləməyin, o sizin açıq-aşkar düşmənizdir. Və ənəbuduni, yalnız mənə ibadət eləyin. Yalnız mənə itaət eləyin. Hava sıratu müstəqim. Bu doğru və düzgün olan bir yoldur. Həmin o peyğəmbərə itaət eləməyin həqiqətdə Allaha ibadətdir, Allaha itaətdir. Ulul əmrə, əmr sahiblərinə itaət eləməyin, ibadət eləməyin həqiqətdə nədir? Həqiqətdə Allaha itaətdir və Allaha ibadətdir. Amma birdən sən peyğəmbəri qəbul eləməsin desən. Birdən bir nəfər deyir ki, mən ancaq Allaha itaət eləmək istəyirəm. Peyğəmbərə itaət eləmirəm. Hökmü nədir? Hökmü əgər bütün müsəlmanların ittifaqına elə götürsək, elə digərini qoysaq bir qırağa, peyğəmbəri qəbul eləməyənin hökmü nə olur? Müsəlman belə sayılmır. Müsəlman belə sayılmır. Əgər bir nəfər təkcə la ilahe illallah desə, əşhədu ən la ilahe illallah desə, amma arxasınca peyğəmbərin peyğəmbərliyini qəbul eləməsə, ona şəhadət verməsə, şəhadətü saniyə ki sayılır, ikinci şəhadət, onu deməsə, zahirən belə müsəlman sayılmayacaq. Şəriətimizin özündə belə. Yəni təkcə şiələrə də aid deyil, digər məzhəblərdə də bu cür nədir? O şəxs müsəlman olmayacaq və hətta bədəni və s. bunlar hamısı həm də nəcis olacaq. Bir dənə kitab əhlindən olan kafirlər, bunlar istisnadır. Onlar da kafir olmaqla kafirdir. Lakin indi nəcis sayılmır, istisnası var. Yəni o da fəqihlərimiz, yəni müasir fəqihlərin bir çoxu bu fətvanı veriblər. Amma onlar belə nəcis sayan da olub. Lakin nəcis sayılmasa belə elə düşünməyin ki, yəni kafirdir, peyğəmbər qəbul edir, amma görsən, yox, kafir sayılmıyor. Xeyr, kafirdir. Lakin kafirlərin həmin o qismin nədir ki, zahirən nəcis deyil. Ayrı-ayrı hökmlərdir. Demək, peyğəmbəri qəbul eləməsə bir nəfər həqiqətdə İslam dinini qəbul eləməyib. Həqiqətdə İslam dinini qəbul eləməyib. Yəni nə? Yəni həqiqətdə təvhidi qəbul eləməyib. O şəxs iddia eləyə bilməz ki, mən müvəhhidəm. Mən Allahı qəbul eləmişəm. Mən Allahın təkliyinə şəhadət verirəm. O şəxs əgər bunu da iddia eləsə, bütün müsəlmanlar deyir ki, yalançıdır. Niyə üçün müvəhhiddirsə, müvəhhidin hökmü nə idi? Müvəhhidin hökmü həmin o hökmdür ki, bu müsəlman sayılır və s. Hətta yəni, həqiqət müvəhhid illə də olsa, Qur'an-ı Kerimə əsasən, hədisimizə əsasən daxil olacaq cənnətə. Lakin bütün həmin bu Qur'an-ı Kerim də bəyan edir, hədislər də bəyan edir və hətta dediyim ki, müsəlmanların ittifaqı var ki, o şəxs həqiqətdə müsəlman sayılmayacaq. Bu onu göstərir ki, demək peyğəmbəri qəbul eləmək elə təvhidin əsas şərtidir. Təvhidin əsas şərti sən onu qəbul etməsən, təvhidi qəbul eləməmişsən. Sən onu qəbul eləməsən, la ilahə illallahı yalandan deyirsən. Qur'an-ı Kerimin məntiqi budur, hədislərin məntiqi bundan ibarətdir. Amma məsələ bundadır ki, sən ki bunlara itaət eləməliydin, Allahın əmri idi. Və dediyimiz kimi ki, müqabilində çoxlu sözlər var. Məsələn, çoxlu sözlər nə cür? Məsələn, bir nəfər gedir, əgər şeytana ibadət eləyirsə, şeytana itaət eləyirsə, ibadət sayılır. Digər yerini də getirir, şeytandan əlavəni də ibadət sayır Allah Teala. Məsələn, Allah Teala buyurur ki, Furqan surəsi 43-cü ayədə Ərəeytə məni təxəzə ilahəhu həvə, öz həvə nəfsini, özünə ilah qərar vermişi gördünmü? Yaxşı bir nəfər ki, necə olur ki, öz həvə nəfsini, özünə ilah qərar versin, ibadət eləyir, yox, ibadət eləmir. Burada da yenə də itaətdir, burada da itaət eləyir. Nəfsi nə deyir, onun arxasınca gedir. Ona görə olur, həqiqətdə ona ibadət eləmiş. Ona görə iblisin özü, həmin ki, bundan əvvəlki məclislərimizin birində də həmin o şeytanla, iblislə bağlı ayələrdə qeyd eləyəndə deyildi ki, o baxmayaraq ki, Allahı qəbul eləyirdi, qiyamət gününü qəbul edirdi, lakin kafir sayılırdı. Niyə görə? Çünki həqiqətdə o öz nəfsinə ibadət edirdi, nəfsinə itaət eləmişdi. Çünki şeytan, iblis özü cin tayfasından da onlarda da nəfs var. Ona itaət eləyirdi deyə bu həqiqətdə Allaha küfr eləmiş oldu. Amma niyə? Öz nəfsini özünə ilah qərar verdi, ona ibadət elədi. Eyni məntiq həmin o iblisdən tutmuş ta digərlərinə qədər. Eyni məntiqdir.
İblis məsələn xəlifəni qəbul eləmirdi. Ondan sonraki peyğəmbərlər haqqında baxın, Qurani Kərimə nə deyirlər? Həmin o peyğəmbərlər gələndə bunların bir dənə sözü vardı. Sözləri də bundan ibarət idi ki, deyirdilər ki, bunlar da bizim kimi bir bəşərdir. Mən niyə ona itaat eləməliyəm? Mən niyə onun arxasınca getməliyəm? Yəni Allahı qəbul eləyir, lakin Allahın həmin o təyin elədiyini qəbul eləmirdi. Ona itaat eləmək istəmirdi. Bunun da tərkibində həmin o təkəbbürlük dayanırdı. Çünki deyirdi, mənim kimi bəşərdir, mənim kimi bəşər olanda nə olur mənası? Mənası bu olur ki, mənim kimi bəşərsiz olduğum ondan daha xeyirliyəm. Yəni mənim kimidir, mənim kimidir doğru yolu, mən niyə onun arxasında getməliyəm? Elə özümün arxasında yerəm, yəni öz nəfsimin arxasında yerəm, nəfsimi qərar verdim ilah. Eyni məntiq bu günləri də var. Elə bilmirəm, müxtəlif adlarla. Bir dəfə iblis deyər ki, mənim yaranmağım ondan daha xeyirlidir. Bir dəfə biri deyər ki, həmin bu şəxs də adi bir bəşərdir. Bir dəfə nəzər ki, Talutun məsələsində deyirlər, bunun yaxşı bir malı mülkü yoxdur. Biz ondan daha layiq idik, Nəzr Bəqərə surəsində Allah Taala deyir. Bir dəfə Həzrət Əmir Əl-Möminə deyildiyi kimi deyərlər ki, yox, o cavandır, biz ondan qocayıq. Bir dəfə bu cür nə, yəni şəxslərlə, bir dəfə mənsəblə, bir dəfə də gəlib deyərlər ki, yox, əsas məqsəd, əsas dəlil ağıldır. Ağlın arxasınca getməlisən. Əsas budur. Bəs məsum, məsuma itaətlər vardı, bu qədər ayə, bu qədər hədis yox, at kənara bunları. Bunları at kənara. Niyə? Əsas şeyimiz ağlın arxası. O ağıl məndə də vardı, məsumda da var, tutalım ki. Məndə də var. Məndə varsa, mənim kimi bir bəşərdir də. Nə ehtiyac var ki, mən onun arxasınıza gedim? Eyni məntiqdir. Başa düşdü ya düşmədi. Ola bilər başa düşmədi. Niyə? Çünki şeytanın hilələrindən biri nədir? Onların əməllərini gözlərində gözəlləşdirmək. Mən yaxşı bir şey deyirəm. Nəyə deyirəm ki? Mən deyirəm ki, ağıldır da, pis bir şey deyirəm. Ağılın arxasınıza gedir. Ağıl olmasa biz bu dini də qəbul edə bilmərik. Və s. yaxşı, burasını indi qəbul elədik və s. müəyyən bir dəlillərlə. İndi orasının geniş bəhsinə daxil olmaq istəmirəm. Lakin həmin o baxsız məntiqə, həmin buna görə Allah Taala keçmiş ümmətləri bizə niyə misal vurub Qurani Kərimdə? Daim ona görə misal vurub ki, nə cür hədislərimiz də var, keçmiş ümmətlərin getdiyi yolu addım-baddım siz də təkrarlayacaqsınız. Addım-baddım. Baxın, bir çox hadisələri Həzrəti Musanın dövründə Samirinin məsələsini götürün, imamət məsələsi ilə uyğundur. Talutun məsələsini götürün, imamət məsələsi ilə uyğundur. Peyğəmbərlərə qarşı çıxmaq, həmin imamlara qarşı çıxmaq da eyni məntiqdən idi və ondan sonrakılar da eyni məntiqdədir. Nə ad qoyursa qoysun, bir dəfə özünü üstün biləcək başqa bir adla ki, mənim mülküm var ona görə, bir dəfə biri deyəcək, mən daha yaşlıyam, ona görə mən imam olmalıydım, bir dəfə də biri deyəcək ki, qardaş, ağıldır, o ağıl məndə də var, məndə də olduğuna kimi onun arxasında düşməliyəm. Dəlilün nədir? Dəlil də bundan ibarətdir ki, deyir, ağıllının arxasında düşmə, niyə üçün ağıllı xəta eləyə bilər? Ağıllı xəta eləyə bilər. Amma ağıl xəta eləmir. Yaxşı, bir nəfər də durub bundan soruşmur ki, bu ağıl ki, sən deyirsən, bu ağıl o məsumda da vardı, yoxsa yox idi? Həmin o ağıl məsumda da vardı, yoxsa o xəta eləyə bilirsə, nəcür olur sən ağılın arxasınıza gedəndə heç xəta eləmirsən? Amma o məsum gedəndə xəta eləyə bilər. Ya məsum da ağıllıdır, ağıldır, ona görə xəta eləyə bilər. Xəta eləyə bilər, yaxşı. Tutalım, bunu qəbul eləmək, özü qəbul eləyə bilmərək. Çünki Qurani Kərimin məntiqinə ciddi. Qurani Kərim deyib ki, nə varsa sən itaət eləməlisən, bütünlüyünə itaət eləməlisən, hər bir məqamda itaət eləməlisən sən. Hər bir ətiullah, Allahı itaət eləməlisən. Allahı itaətdə deyə bilərsən, yox, bu ağlımla uyğun deyil, mən bunu qəbul eləməm. Deyə bilərsən bunu. Allah bu ağlı yaradandır. Nəzər ola bilər, ağlı bu orada təkəbbürlüdür, əslisi təkəbbürlüyə dayanır, başqa bir adına. Öz üzərinə yıxmırsan, ağılın üzərinə yıxırsan. Halbuki deyəndə ki, ağıllığın arxasınıza getmə və s. və sən kimin arxasınıza gedmirsən, bu fikrə düşmürsən? Kimin arxasınıza gedmirsən? Əgər ağıl deyirsənsə, ağıl dediyimiz kimi, bəli, ağıl sağlam ağıl, o ağıl ki, Allah Taala yaradıb, biz də deyirik ki, o xəta eləmir. Lakin onun da bir hüdudu var. Həmin o hüdudları var, o hüduddan o tərəfə ağıl özü deyir ki, sən burada Allahın arxasınıza gedməlisən. Ağıl özü deyir ki, sən Peyğəmbərin arxasınıza gedməlisən. Çünki Allahın yer üzərində olan nümayəndəsidir. Özündən heç bir söz demir. Bu Peyğəmbərin vəzifəsi budur. İmamın vəzifəsi budur. Ona görə sən bunun arxasınıza gedməlisən. Sən deyirsən ki, o xəta eləyə bilər. Ona görə mən ağılın arxasınıza gedirəm, mənası budur ki, yəni o xəta eləyə bilər, amma mən ağılın arxasınıza gedəndə mən xəta eləməyəcəm. Mən oldum ondan üstün.
Nəcür ki, iblis deyirdi ki, onu torpaqdan yaratmışsan, məni oddan yaratmışsan, ona görə mən ondan daha xeyirliyəm. Sən də eyni məntiqlə danışırsan, başqa bir məntiq deyil. Nəcür ki, Allah Taala Qurani Kərimin neçə ayəsində həmin bu məsələyə işarə eləyir? Məsələn, Allah Taala buyurur ki, فَمَا لَهُمْ عَنِ التَّذْكِرَ مُعْرِضِينَ Onlara nə olub ki, Müddəssir surəsi 49-cu ayə. Onlara nə olub ki, təzkirədən həmin bu xatırlatma ki var, bu peyğəmbərlər gəlir, onlara xatırladır. Bu peyğəmbərin işi budur. Sənin ağlın müxtəlif yerlərə gedə bilər başqa hisslərin vasitəsilə, həva həvəsin vasitəsilə. Amma peyğəmbər gəlir sənə xatırladır ki, bax ağlın dediyi həqiqətdə budur ya. Bunun arxasında bu qədər gedməlisən. Peyğəmbər bunu deyir. Deyir, onlara nə olubdur təzkirəni, həmin bu xatırlatmanı ondan üz döndərirlər. Kəənnəhum humurun müstənfira. Müddəssir surəsi 50-ci ayə. Söz mənim sözümdür, Allah Taalanın Qurani Kərimdə dediyi sözdür. Deyir, onlar hürküb qaçan, əli yüngül mən biraz deyim, uzun qulaqlar kimidir. Allah Taala deyib, əgər bir nəfər isə təhqir olunur və s. Allah Taala deyib, başqa bir sözdür, Allahın ayəsidir. Onlar hürküb qaçan uzun qulaqlar kimidir, fərrət min qasvara, elə bil şirdən qaçırlar. Bəli, yuridu, Allah Taala gəlir bunun məntiqinin arxasını deyir ki, onlar nə istəyirlər həqiqətdə, nə demək istəyirlər? Bəli, əksinə, onlar zahirən deyirlər, bu da bizim kimi bəşərdir, bu da belədir və s. və ilaxır, eyni məntiqlə. Bəli, əksinə, yuridu kullu imri imminhum, onlardan olan hər bir nəfər həqiqətdə istəyir ki, ən yu otasuhu fə munəşşərə, ki, onun özünə səmadan bir dənə ayrıca kitab gəlsin. Yəni, mənası nədir? Yəni, onlardan hər biri həqiqətdə özlərinin peyğəmbər olmaqlarını istəyirlər. Özlərinin Allahın yer üzərindəki nümayəndəsi olmaqını istəyirlər. Bunu sadəcə deyə bilmir. Yəni, necə? Yəni, başqa-başqa sözlərlə eyni bu məntiqi deyirlər ki, elə bizi nə cür iblis deyirdi, yəni, mən ondan daha xeyirliyəm, niyə xeyirli deyirdi? Ona görə xeyirli deyirdi ki, yəni, mən xəlifə olmalıyam. Bunlar da həmin o sözü deyirlər, həmin o məntiqi deyirlər bu sözlərinə, başqa sözlərinə. Gəl, ağıldan arxasınıza düşmək, ağıl da məndə var da, ağıldan arxasınıza düşməyək, yəni məsumun da adı olur, ağıllı qoyurlar, nazırlar. Yəni, təkcə yəni, bu mənada ya, yəni bir var ki, başqa bir mənada qoysalar, yəni ağıllı sözü pis söz deyil. Lakin bunların o demək istədikləri nöqsan çıxartmaqdır məsumsun. Ki, yəni bu bəzən ağıldan da kənara çıxa bilər. Açıq-açıq deyirlər, ağıldan kənara çıxanda nə olur? Yəni ağılsız. Nazıbillah. Yəni bu sözü insan bir nəfər peyğəmbər üçün, imam üçün, məsum üçün bu sözü deyə bilər. Yəni Qurani Kərimin həmin ətiyullah və ətiyur rəsulü ulul əmri minkum həmin Allaha, peyğəmbərə və sizlərdə ona əmr sahiblərinə itaət eləyin və yaxud da digər həmin o ayələri ki var, kim peyğəmbərə itaət eləsə, həqiqətdə Allaha itaət eləyib. Bu ayələrlə uyğundur bu məntiq. Yox, eyni həmin o nə cür ki, müşriklərin yolu iblisin yolu idi. Ondan sonra həmin bu məntiqi deyənlərin də yolu həmin o yoldur. İmam qəbul eləməyən də eyni məntiqlə qəbul eləməyir. Eyni məntiqlə, eyni sözləri deyib. Lakin Qurani Kərimə müraciət eləsək necə? Görəcək ki, Qurani Kərim peyğəmbərə itaət eləməyi əsas məhvər qərar verib hətta ibadətlərdə. Neçə dənə ayrı-ayrı mövzularda buna toxunmuş o başqa-başqa misallarla, bu dəfə də bir başqa misal ilə toxunmaq istəyirəm. Məsələn, biz ibadət eləyəndə nə etməliyik? Namazda əsas şərtlərdən biri nədir? Üzümüzü qibləyə tərəf tutaq. Yaxşı, bu üzü qibləyə tərəf tutmaq özü demək olar ki, bir çox dinlərdə də hətta bu var. Yəni Qurani Kərimətlə müraciət eləyəndə Həzrəti Musanın qövmünə və sairədə də qiblədən danışır. Həmin o qiblə bilirsiniz ki, qiblə iki cür idi. Yəni iki dənə idi yəni İslam tarixində. Biri olub Beytül Məqdəs, yəni Qudsdə olan Beytül Məqdəsdir, Beytül Müqəddəs də deyirlər. Digəri isə Məkkədə olan Kəbə evi, Allahın evi. Yaxşı, bunların arasında bunlara ki, biz bir dəfə özümüzü o tərəf tutmuşuq, yəni biz deyəndə, yəni müsəlmanlar da, həmin o dövrdə olan müsəlman vacib idi ora tərəf tutsunlar. Sonradan üzlərini Allah da Allah çevirir Kəbəyə tərəf. Niyə? Səbəb nədir? Nə idi? Allaha ibadət, ibadətin şərti də, yəni əslində mən qibləyə tərəf üzümü tutanda elə Allaha ibadət eləmiş sayılıram. Həmin bu qəsdlə ki, tuturam, çünki itaətdir. Amma səbəbi nə idi? Səbəbinə gələndə Allah Taala Qurani Kərimdə Bəqərə surəsi 143-cü ayədə buyurur ki, وَمَا جَعَلْنَا الْقِبْلَةَ الَّتِي كُنْتَ عَلَيْهَا Sənin o üst tutduğun qiblə var ha. Birincisi bunu deyim ki, o üst tutduğu qiblə Beytül Məqdəs, Qurani Kərimdə gəlməmişdi o əmir. Hətta bəziləri deyir, ancaq Allah Taala nə gəlib, ancaq Qurani Kərimdədir.
Bu ayə də bunu göstərir ki, xeyr, elə bir şey yoxdur. Peyğəmbərə ayrıca hökmlər də gəldi ki, Peyğəmbər onu bəyan edirdi. Biri həmin o Beytül Məqdisə üz tutmaq. Ki, üz tutmaq heç Quranda gəlməmişdi. Amma Allah Teala hökmü dəyişəndən sonra həmin o tənələr ki, vururdular, o tənələrə cavab verəndə Allah Teala deyir ki, o ki, üzvü qibləyə tutmuşduna, Beytül Məqdəs, onu niyə qərar vermişdi? وَمَا جَعَلْنَا الْقِبْلَةَ الَّتِي كُنْتَ عَلَيْهَا Sənin üst tutduğun həmin o qibləni yalnız buna görə qərar vermişdi ki, ona görə demişdi üzvüzü ora tərəf tutun. إِلَّا لِنَعْلَمَ مَنْ يَتَّبِعُ الرَّسُولُ مِنْ مَنْ يَنْقَلِبُ عَلَىٰ أَقِبَيْهِ Ta bilək görək, sizlərdən kim Peyğəmbərə, yəni ümumiyyətlə ta bilək ki, Peyğəmbərə kim tabi olur, kimsə geriyə dönəcək, mürtəd olacaq. Yəni, müsəlmanların ilk qibləsi ki, Beytül Məqdəsdədir, həmin o tərəfə üz tutmaqlarını Allah Teala niyə vacib eləyib? Bir dənə buna görə ki, görüm ki, bu Peyğəmbərə kim tabi olur? Əgər tabi olsa, müsəlmandır, mömindir. Amma birdən tabi olmasa, nəyə tabi olmur? Peyğəmbərin dediyinə tabi olmuyor, başqa versinə deyil. Peyğəmbər deyib ki, üzvü ora tərəf tut. Bu da deyir ki, məsələn deyirdi, əgər bir başqa ola bilər ki, bir nəfər də durub deyirdi ki, mən elə Allah ibadət eləmək istəyirəm. Həzrəti İbrahimin də təyin elədiyi Kəbə evi qiblə idi və mən də elə ora tərəf üz tuturam. Amma Allah Taala onu nə cür adlandırıb? Kim Peyğəmbərə tabi olur və kim keçmişinə dönüb, mürtəd olur. Yəni Peyğəmbərə tabi olmadığına görə bu şəxs nə oldu? Mürtəd olacaq. Hətta onda da bir nəfər deyə bilərdi, mən məsumdan sonradan mən soruşmalıyam dəlili nədir? Soruşub nə deyəcəydin? Soruşub deyəcəydin, nə fərq var burada elə o tərəfə niyə üz tuturuq ki? Soruşa bilərdi də, elə biz zahiri ağlınla baxmaq istəsək, yəni zahirlə baxmaq istəsək, ağla sual gələ bilərdi, nə fərqi var? Ora ya bura? Dünənə qədər bura idi, bugündən ora. Həzrəti İbrahim gəlmişdi, Məkkəbəni deyirdi. Mən niyə üzümü döndərməliyəm? Döndərmirəm. Ağlıma uyğun deyil, qəbul eləmirəm sözü. Amma Allah Teala nə deyir? Bu şəxs olacaqdır, mürtəddir. Hər nə dəlillə deyirsə desin, hər nə cür bəzəyirsə bəzəsin elə deməli. Olacaqdır, mürtəddir. Birinci qiblənin təyin olunmasında əsas meyyar İslam peyğəmbəridir. Allah Teala öz təyin elədiyi xəlifəni ibadətdə meyyar qərar verib. Sən həqiqətdə zahiri ibadət eləyirsən. Niyə eləyirsən? Səbəbi nə idi? Səbəbi bu idi ki, görsün Allah Teala ki, sən buna tabi olursan ya olmursan, onun xəlifəsinə tabi olursan, olmursan. Buna görə Allah Teala da ibadət təyin eləyir. Buna görə ibadət təyin, yəni qiblə ona görə təyin olunub. Və arxası izən Allah Teala buyurur ki, وَاِنْ كَانَتْ لَكَبِيرَةً إِلَّا عَلَى الَّذ۪ينَ هَدَ اللّٰهِ Bəli, bu Allahın hidayət elədiyi şəxslərdən başqalarına böyük gələcəkdir. Böyük bir şeydir. Balaca bir şey deyil. Niyə böyük bir şeydir? Çünki Məkkədə idilər. Məkkəlilərin də yanında Kəbə evi müqəddəs idi. Hətta ata-babadan ki, o dinləri ki, bir ucu yerdə Həzrəti İbrahim əleyhissalamın hənif dininə gəyib söykənirdi, o dində belə qiblə idi və bunlar sonradan da müşrikdə olanda yenə də həmin o Kəbə evi bunlar üçün müqəddəs idi. İndi birdən-birə Allah Teala bunların imanını yoxlamaq istəyir, Peyğəmbərə nəcər tabi olmaqlarını yoxlamaq istəyir, ona görə qibləni çevirir. Deyir, indi görək, çünki sənin üçün dönənə qədər bura müqəddəs idi, bugündənsə bura sən arxa çevirib üzvü tutmalısan Beytül Müqəddəsə. Tutacaqsan ya tutmayacaqsan. Allah Teala bu cürünə onları yoxlayır, bu cürünə imtihan eləyir. Əgər bu imtihandan kimsə çıxsa, olacaqdır mümin, Allahın hidayət elədi. Amma çıxmasa olacaq mürtəd, Peyğəmbərə tabi olmayıb ona görə. Allah Teala arxasıcan buyurur ki, وَمَا كَانَ اللَّهُ لِيُضِيعَ اِيمَانُكُمْ Allah sizin imanınızı zayi eləmək istəmir. Sadəcə imanınızı yoxlayır, imanınız gərək möhkəm olsun. Bu birinci qiblə, əgər ikinci qibləyə baxsaq, ikinci qiblədə də bu olacaq. Hal-hazırda ki, üzümüzü Kəbəyə tuturuq, niyə görə tuturuq? Yenə də ölçü, meyyar, yenə də Peyğəmbərdir, Peyğəmbərə tabi olmaqlıqdır. Allah Teala arxası ilə buyurur ki, قَدْ نَرَا تَقَلُّبَ وَجْهِكَ فِي السَّمَا Sənin üzüvü səmada çöndərməyi görürük. Peyğəmbər hər gün çıxırdı. Çünki Mədinə əhlinin də yanında, Mədinədə çünki çoxlu Yahudi vardı, çoxlu başqa dindən vardı, bunların da yanında Xristiyan belə vardı. Onların yanında müqəddəs arı idi. Beytül Müqəddəs onların yanında müqəddəs bir yer idi. Ora gedəndən sonra imam gəlir, bunun təfsirində deyir. Deyir, ora gedəndən sonra Allah Teala indi onların da imanını yoxlamaq istəyir. Nə edir? Üzlərini çevirir, təzədən Kəbəyə. Kəbəyə tərəf tutunuz bizi. Peyğəmbər həmin o Ərəfədə narahat idi, çıxırdı, səmaya baxırdı, Allah Teala da buyurur ki, قَدْ نَرَا تَقَلُّبَ وَجْهِكَ فِي السَّمَا Sənin üzüvü səmada çöndərməyi görürük. فَلَنُوَلِّيَنَّكَ Sənin üzüvü döndərəcəyik qiblətən. Elə bir qibləyə ki, tərdaha, sən ora razısın.
Yəni, ya Peyğəmbər, sənin razılığın əsasında biz o qibləni çevirəcəyik. O ki, hal-hazırda üzümüzü Kəbə evinə doğru hər gün namazımızda tuturuq, heyvan kesəndə gəri ora doğru tutaq və müxtəlif hökümləri var. Həmin o Kəbə evinə üz tutmağımızın əsas səbəbi nədir? Əsas səbəbidir Peyğəmbərin razı olduğu qiblədir. Və Allah Taala bunu ilə də yoxlamaq istəyirdi. Bu Peyğəmbərə tabi olurlar ya tabi olmurlar. Əsas Peyğəmbərə tabi olmaqlıqdır. Əsas Allahın xəlifəsinə tabi olmaqlıqdır. Yoxsa orada da çıxıb demək olardı ki, yaxın, onu da sən demişsin, onu da sən demişsin. Peyğəmbərin razı olduğu nə fərqi var ki burada? Niyə biz üzümüzü çəndərməliyik? Müxtəlif suallar verəsən. Xeyr, bu müxtəlif sualları verə bilməzsən. İtaət eləməliydin və buradan da məlum olur ki, həmin o ibadətdə, baxmayaraq zahir ibadətdir, amma orada da Peyğəmbərə tabi olmaqlıq, Peyğəmbərə itaət eləməkliyi əsas şərtdir. Əgər sən o əsas şərti yerinə yetirsən, axırda Allah Taala həmin bu ayədə ki buyurdu, mən yutəyər rəsul fəqədə ta'allah, kim Peyğəmbərə tabi olsa, Allaha tabi olmuş olur, kim Peyğəmbərə itaət eləsə, Allaha itaət eləmiş olur. Sən həmin o ibadətlərdə Peyğəmbərə tam itaət eləməklə, Allahın xəlifəsinə tam itaət eləməklə, sən olurdun həqiqətdə Allaha ibadət eləmiş və Allaha itaət eləmiş şəxs. Amma bunu birdən eləməsəydin, olacaqdın nə? Allah Taala mürtəd adlandırırdı, dindən çıxmış adlandırırdı, Peyğəmbəri qəbul eləməsən, Peyğəmbərə itaət eləməsən, Allahın xəlifəsinə, yəni əsas meyyar Allahın xəlifəsi olmaqlıqdır, Allahın yer üzərindəki səfirinə itaət eləməsən, olurdun həmin o dindən çıxmış, demək həqiqətdə sən tohidi qəbul eləməmiş olurdun. Ona görə İmam Rıza əleyhissalam buyururdu ki, lakin onun da şərtləri var, bir şurutiha şərtləri var, və ənə min şurutiha, mən də onun şərtlərindənəm. Yəni, İmam Rıza əleyhissalam şərtləri, Peyğəmbər də onun ən əsaslı şərtlərindən biriydi. Bir nəfər ona itaət eləməsəydi, həqiqətdə la ilahe illallahı qəbul eləməmiş olacaqdı. La ilahe illallahın həqiqətini qəbul eləməmiş olacaqdı. Allah Taala ki buyurur ki, Ələm əhəd iləykum ya bəni Adəmə ən la təəbudu şeytan. Ey bəni Adəm, ey Adəm övladları, mən sizinlə əhd bağlamadım mı ki, şeytana ibadət eləməyəsiniz, innəhu ləkum ədubun mubin, açıq-açıqar düşməndir, və əni'buduni, mənə ibadət eləyin. Bu, doğru və düzgün olan bir yoldur. Həmin bu əhd ki var, Allah Taala bizi ilə əhd bağlamışdı, həmin o əhdlə ki, Allaha itaat eləməliydi, o əhdin demək içində həmçinin Peyğəmbərə iman getirməyi də əhdi vardı, imamlara iman getirməyi də əhdi vardı.